bir qədər sürətli oyun olacaqsa, sürətdə uduzması ehtimalı var. Hələlik Keşlə hücumunu izləyək, Tural bayramdan ötürmə. Təhlükəli gəldi Keşlə komandası. Mezakoli, qapıya zərbə olacaqmı? Qapıya zərbə olacaqmı? Oldu və ikinci gol! İncə bir vuruş və beləcə 2-0 olur hesab. Cesar Mezakoli 40-cı dəqiqə və hesab 2-0 olur. Bir daha baxaq, belə bir sürətli hücum təşkil olundu və burada fikir verin. Nəhayət ki, belə bir zərbə və top tora daxil olur. Bir allacı hərəkət, Junic aralandı. İkinci, burada növbəti futbolçu aralandı və beləcə artıq Mezakoli incə bir toxunuşlu, o qədər qüvvətli olmayan bir zərbə ilə topu qapıdan keçir. Həqiqətən burada Mezakolinin ustalığını qeyd etmək lazımdır. Çox belə demək, əl oynadı bu episodda, yəni haqqını vermək lazım.